Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Kanalıma xoş gəlmişsiniz. Bu günləri mən sizə tartaletka şirniyyatını hazırlayıram. Tartaletka şirniyyatı üçün lazım olan ərzaqlar: un, yumurta, duz, süd, şəkər tozu, otaq temperaturunda margarin yağı və yaxud kərə yağı və bu qablar. Yəni xəmirimizi hazırlayandan sonra bu qabdan istifadə edəcəyik. Unumuzu əlavə edirik qaba. Duz və şəkər tozunu əlavə edirik. İndi bunları tam qarışdırırıq. Tam qarışdı. İndi də otaq temperaturunda yumşalmış yağı əlavə edirik. İstəsəniz xırda-xırda doğrayın, istəsəniz elə belə də əlavə edə bilərsiniz. Əzizlərim, görürsünüz, balaca çox xırda-xırda olub, umac kimi olub, qəşək ovulub, yağ tam həll olunub. İndi bura nə edirik? Yumurta və süd. İkisini əlavə edirik bir yerə. Bir yerdə tam qarışdırırıq, həll edirik. Əlavə edirik xəmirin içinə. İndi 3-4 dəqiqə yenə mikserlə qarışdırırıq, xəmirimiz hazır olur. Baxın, xəmirimiz tam hazırdır. İndi bunu salafan kloka qoyaq, yarım saat soyuducuda saxlayırıq. Xəmirimiz dinləndi. İndi də yayaq. Əzizlərim, belə marketdə, sonra tort ləvazimatları olan dükanlarda bax belə şeylər satılır da, fiqur sasanlar, fiqurlar. Bununla halqanı kəsmək istəyirəm ki, səliqəli alsın. Stəkanın ağzından da istifadə edə bilərsə, çaşqalardan da istifadə edəmək olar. Yəni, heç bir onun problemi yoxdur. Mən bu qabdan istifadə edirəm. Buna yağ vurmaq ehtiyac da deyil, unlamaq da lazım deyil. Çünki xəmirin tərkibində yağ var deyə, yəni yapışıb eləmir, heç bir problemi yoxdur. Əlimizlə bu vaxt belə, bu, haradakı belə forması var, ora yavaş-yavaş öz formasını tutsun deyə, bax, belə aparırıq. Baxın, bu cürə. Əzizlərim, hazırladım. İndi çəngəl vasitəsilə deşirik. Çox qabarmasın, forması itməsin deyə. Hamısını belə-belə axıra qədər bu proses davam edir. Xəmirimizin qalınlığı 5 milli olmalıdır. Ondan çox ehtiyac deyil. 190 dərəcədə sobada pişiririk. Tartaletkalarımız hazırdır, bişdi, çıxartdım, 10-15 dəqiqə gözlədim ki, soyusun. İndi də kremlə doldururuq, baxın. Hansı
hansı meyvəni istəsəniz üzərinə belə qoya bilərsiniz. Baxın, əzlərim. Çox gözəldir, çox həddindən artıq. Siz hər hansı bir kremdən istifadə edə bilərsiniz. Mən bu günləri plan 1 kremindən istifadə elədim. Açıqlama bölməsində reseptləri mən yazacağım, kremi də yazacağım. Bu hazırladığım reseptlə keks qabına, bu iri olduğuna görə 16 ədəd alındı. Amma balaca keks qabı bununla 24 ədəd alınır. Əzizlərim, videomu bəyəndinizsə, like etməyi, abunə olmağı unutmayın. Allaha əmanət olun.